270 manatsa da keçitməlisən, qazar, düşsün keçitməlisən. Sonra da hər bir şeyini almalısan, nə lazımdırsa. Deyirəm da, mən bu, alasıyamsa, bura nəyə gəlmişəm? Bərdə rayon Zümürxan kənd sakini Elmira İbrahimovanın Qarabağ Region TV-yə verdiyi müsahibəyə istinadən bildirir ki, onun Qarabağ qazisi olan həyat yoldaşı vəfat edib. Həyat yoldaşını itirdikdən sonra tənha yaşayan vətəndaş tam təminini başa vura bilmədiyi bir otaqlı mənzilinə işıq və qaz çəkilməsini istəyib. Deyir ki, müraciət etdiyi qurumlar ona yardımcı olmayıblar. Kommunal xidmətlərdən istifadə edə bilməsi üçün tələb olunan vəsaiti isə ödəməyə maddi imkanı çatmır. Təfərrüatlar video reportajda. İbrahimova, Elmira xanımın yanındayıq. Elmira xanımın həyat yoldaşı Qarabağ əlli olubdur. Hal-hazırda dünyasını dəyişib, xanım tənha yaşayır. Bax, gördüyünüz bu cür bir ağır şəraitli bir evdədir. Bir otaqlı evim var, pensiyondan elə bir təyə bunu da tikmişəm. İndi yarı yarımçıq istəyirəm, işığı, qazı olsun. Heç olmasa elə yerə palaz döşüyüb, gedib içində olun. Aha, müraciət elədiniz işıqla, qazla bağlı. Müraciət elədim, icra hakimiyyətinə müraciət elədim, dedi, heç bir köməkli yeriyə bilmərik. Bərdənin icrabatçısına. Bəli. Getdim Bilal müəllimin yanına. Bilal müəllim kimdir? Bilal müəllim də qaz idarəsinin rəisidir. Hə, Bərdən qaz idarəsinin rəisi. Hə, nə dedi? Getdim Bilal müəllimin yanına, o da dedi ki, biz heç cür sizə köməkli yeriyə bilmərik. Bizim əlimizdə heç bir səlahiyyət yoxdur ki, sizə köməkli yeriyə. Yəni, bax, işıq burada. Hə, yaxında, qaz da yaxında. Baba, işıq ananın. Başın üstündə qazdadır. Qazdadır, buralardadır. Hə, deyə baba qazda, baba qazda burada. 5-6 metr. Mehriban xanım, sizdən xahiş edirəm, mənə köməkli eləyəsiniz. Qaz, evimə qaz çəkilsin, işıq çəkilsin. Gəlim yığışım oturum öz evimdə, işimdə. Ümumiyyətcə bu qaz, işıqa nə qədər xərc lazımdır ki? Heç nə, nə bilim, bir 700 manat qulpçuya verməlisən. Bir 400 manata yaxın. Nəyə versin 700 manat? Bilmirəm, qufçası yoxdur evin. Evin sənədi var. Bu dəqiqə hamı qufçasız yaşayır. 270 manatsa da keçitməlisən, qazar, düşsün keçitməlisən. Sonra da hər bir şeyini almalısan, nə lazımdırsa. Deyirəm da, mən alasıyamsa, bura nəyə gəlmişəm ki? Aha. Yəni, imkanın yoxdur da belə deyək. 500-600 manat pul lazımdır bunu eləməyə. Hə, işıqla ona cəmsi 1000 manat pul lazım. İkisinə 1000 manat pul istəyirlər. Heç 1000 manat da yox. Kim istəyir onu sizdən? Elə istəmədilər. Yəni, deyir ki, belədir. Qiyməti Bilal müəllim dedi ki, elə 600-700 qufça eləyir, 270 manatlar üsumdur. İşığı demədim ona heç.